Karanlık kalan yerlerden herkese salamlar. Bugünkü qonağımız kotej toylarından hamımıza doğma olan, hamımıza deyəndə həm meyxana deyənlərə, həm izləyənlərə doğma olan Mirxəlildir. Seyid, xoş gəlmisən. Salamlayıram səni, mənim əziz qardaşım. Minnətdaram dəvətimə görə. Allah can sağlığı versin. Buradan bütün izləyicilərimi də, bütün tamaşaçılarını da, bütün meyxana xeyirdarlarını da salamlayıram. Allah hamısını salamat eləsin inşallah. Biz bunu demək olar ki, Seyid, bütün qonaqlara deyirik. Biz qonağı ki, qərar verəndə ki, filan qonağı çəkəcəyəm. Demək, əvvəl qonaqdan icazə alırıq, sonra qonağın şəklini paylaşırıq. İzləyicilər həmin şəklin şərh yerinə öz suallarını yazırlar. Və verilişdə bir-bir başlayırıq həmin sualları oxumağa. İcazə ilə keçək suallara. Buyurun. Amil Növrəs adlı daimi izləyicimiz yazıb ki, salam aleykum Mübariz qardaş, səni və qonağınızı salamlayıram. Mirxəlil bəy təcrübələrinə əsaslanaraq istedadı olub, ancaq tanına bilməyən şair, meyxanaçılara nə kimi tövsiyə, məsləhət verə bilər? Təşəkkür edirəm, uğurlar arzulayıram hər işinizə. Əvvəla Amil qardaşımızı salamlayıram. Suala görə minnətdarımı bildirirəm. Allah can sağlığı versin. İstedadı olub tanınmayan gənclərə indi tanınmamağın cürbəcür səbəbləri var. Naxış deyilən bir şey var. Adam var ki, onun həqiqətən naxışı gətirmir. Adam var ki, toyda və yaxud el şənliklərində fərq eləmir. İstər sözsüzdə özünü tam göstərə bilmir. Meyxana var ki, stol üstü çox gözəl meyxana deyir. Ancaq mikrofonda yəni o effekti, o istedadını göstərə bilmir. Zamanlara da tövsiyəm olardı ki, birinci, biz dədə-babadan belə görmüşük ki, özündən böyük meyxana deyənlərlə məclislərə düşəndə birinci qabiliyyət qanacaqla. Düz indi indiki dövrümüzdə biraz o şeylər biraz çox azalıb həqiqətən də. Mən şəxsən özümdən deyirəm. Mən özümdən böyük meyxana deyənlərlə bir məclisə düşəndə məsuliyyətini mənim əllərim əsib. Tər basıb mənim. Biraz onları gözləsələr. Bir də mütəmadi olaraq, yəni həqiqətən də ustad deyilən sənətkarlarla bacardığı qədər imkan daxilində əlaqədə olsunlar, getsinlər, gəlsinlər. Yəni biz elə vaxt olub, yəni Allah şahiddir də, mən Sumqayıtdan Nardarana toya piyada baxmağa getmişəm. Yəni meyxana eşqinə, meyxana sevgisi, o meyxana o qədər sevmişik ki, yəni buradan Sumqayıtdan durub piyada getmişik Nardarana, Maştağıya, toylara baxmağa. Əvvəl indiki kimi dörddə. Belə olsa daha da yaxşı olar. Bilmirəm bu suala tam ətraflı cavab verə bildim yoxsa yox. Ancaq yaxşı istedadlı cavanlarımız çoxdur, həddindən artırma. Ruslan Kərimov adlı başqa bir izləyicimiz yazıb ki, salamlayıram hər ikinizi. Mirxəlil qardaşımız dostluğu, yoldaşçılığı bacaran bir insandır. Bir sözlə Seyid gözəl insandır. Suala gəldikdə isə, rəhmətli Aydın demişkən, Allah rəhmət eləsin. Ay Seyid, sənin fikrincə meyxananın dünəni yoxsa bugünü? Ruslanı da salamlayıram buradan. Allah can sağlığı versin Ruslana. Meyxananın dünəni də gözəldir. Bugünü də gözəldir. Meyxananın dünənində mənim bu subyektiv fikrimdir. Səmimiyyət var idi daha çox. Şirinlik var idi. Meyxananın şirinliyi var idi. Yəni meyxana düz bu gün də var. Bu gün də var. Yəni elə məclislər olur ki, həqiqətən də heç ağlıma gəlmir ki, orada o cürlə meyxana alınır. Şirin də meyxana alınır. Mən Ruslanın sualına necə deyim sənə, çox belə geniş cavab verməyəcəm, net bir şəkildə deyirəm ki, mənə görə meyxananın dünəni. Mövzu köhnə və yeni meyxanadan düşmüşkən,
Burada qarşıma bir sual da çıxdı. Orxan Avaz yazıb ki, Seyid, sizə bir sualım var. Köhnə meyxananı qaytarmaq üçün nə lazımdır və kimlər lazımdır? Orxanı da salamlayıram buradan. Allah salamat eləsin. Orxan da bizim zamanı xeyirmişə kollegalarımızdandır. Allah can sağlığı versin. Meyxananın dünənini qaytarmaq üçün, yəni köhnə meyxananı qaytarmaq üçün mənə elə gəlir ki, o biraz çətindir həqiqətən. Çünki meyxananın dünənində itirdiyimiz çox şairlər var. Bir adlarını sağlamıram. Allah hamısına rəhmət eləsin. Onlar meyxananı sevdirmişdilər, meyxananın şirinliyinə, meyxananın gözəlliyinə. O dünənini qaytarmaq çox çətindir. Bizə lazımdır ki, meyxananın bu günündə bir-birimizlə mehriban olaq, vəhdət bir olmalıyıq. Nə qədər bir olsa, o qədər meyxana gözəl olacaq, meyxana indikindən də daha zirvədə olacaq. Yəni, dünənini qaytarmaq üçün o biraz gələ seyirli xalat giyinəsən, o da ki, yoxdur. Buradan Orxanı mən də salamlayıram. Bir münasibətin olması da elə məclis olub ki, mən orada meyxana deməyini görmüşəm. Biri elə Orxanın özü. Əgər sualdan belə çıxır ki, yəqin ki, indiki meyxanalar razı deyil, amma halbuki indiki meyxanalarda özü də iştirak edir. Elə Orxan, biri özün. Meyxanada, məclislərdə bu qədər qışqıraraq deməyə ehtiyacı yoxdur. Köhnə, əvvəllərdə də belə şey yox idi. İradlarımdan biri budur. Rüstəmli Azər adlı başqa bir izləyici yazıb ki, salam olsun siyasəndən hər kəsə. Sualım belə olacaq. Mirxəlil bəy cavanlardan ən çox kimi bəyənir? Təşəkkürlər. Azərin timsalında bütün siyasət cəmaatında salamlayıram. Allah can sağlığı versin. Orada da istedadlı, yaxşı meyxana deyən qardaşlarımız var. Allah hamısını var eləsin. Hal-hazırda cavanlardan mənim ən ürəyimə yatan, yəni bəlkə bir şablon çıxar, Baba Qədirlidir. Yəni, Baba Qədirli həm özünü aparmağı, həm istər xiridarla münasibəti, deyilişi, yəni mən ola bilər bəlkə haşiyədən qırağa çıxıram. Yox, yox. Bir Ruslan dostumuz var, Cəllabaddandır. Bu yaxınlarda mənə bir səs atmışdı. Dedi ki, Seyid yadıma gəlir bir 4 il, 5 il bundan qabaq. Onda baba meydanlarda yox idi. 4-5 il bundan qabaq elə biz onunla oturub söhbət etdik. O da Allah rəhmət etsin, Vüqarın bərk xiridarı idi. Bir də sual verdi ki, Seyid, indi Vüqargildən sonra kimlər ortaya çıxsa, məsələn, sənin fikrincə kimlər ortaya çıxmalıdır? Mən, məsələn, birinci bir mənalı şəkildə babanın adını çəkmişdim. Demişdim, bir uşaq var belə, çox cavan, istedadlı uşaqdır, vaxt gələcək, o meydanlarda olacaq. O mənə səs atmışdı, Seyid, mən babanı hər toylarda görəndə sənin o sözünü yadıma düşür. Babanı da salamlayıram, Allah can sağlığı versin, əzizimizdir, dostumuzdur. Mən illər öncə babanla, demək, əvvəl mikrorayonda yaşamışam deyə, yəni, demək olar ki, çox gəncləri Oktayın əlindən su içən gəncləri, demək olar ki, hamısının Oktayın sayəsində tanımışam, bir məhəllə uşaq olmuşuq, qonşu olmuşuq deyə. Sonra babanın meyxana deməyin illər sonra bir məclisdə rastlaşdıq. Məclis deməyə ad günü idi. Orada Ağam idi, Ağa Məmmədov, Ağa Maştağal yox. Ağa Məmmədov, tanıyıram. O da Maştağaldır, hə, deyəsən, o ağa? Bilmirəm, deyəsən Maştağal, dəqiq bilmirəm, yalan deyərəm. Ağa Məmmədovla babanı gördüm. Orada hətta Orxan Mürvətli də gəlmişdi. Orada musiqalini bir oxudular, bir şey oxudular, bir meyxana dedilər. Mən orada bir iki bənd var idi ki, paylaşdım özündə. O deyirdi, o meyxanadan deyirdi ki, kimdə o paylaşmışsan, bu deyirdi, kimdə o paylaşmışsan. Deyirdim ki, bu adamın səhnə görüntüsü var və istedadı var da. Yəni, vaxt olacaq ki, həqiqətən hamımız tanıyacaqsınız. Prosta bilmirəm, o bayaqları bir sual verdilər. Cavanlarda o düdünün naxış söhbəti. Prosta bilmirsən ki, kimdə o şans tutar, tutmaz. Şans onda var, yoxsa yoxsa. Şükür Allaha ki, babada o şans oldu və yetərincə də sevilir. Sənan Hümbətov adlı bir izləyicimiz yazıb ki, salam Mübariz bəy, Sumqayıtdan salamlarımı çatdırıram, sözün qədrini bilən,
sözün böyüklüyünü anlayan hər kəsə. Qonağınız Mirxəlil qardaşla salamlayıram. Sualım ondan ibarətdir ki, bu sənət Mirxəlilə nəyi qazandırdı, nəyi əlindən aldı? Qazandığı itirdiyindən üstün oldu, yoxsa itirdiyi qazandığından? Çox sağ olsun. Sənanı da buradan salamlayıram. Sənanın timsalında bütün Sumqayıt cəmaatını da salamlayıram. Allah hamısını var eləsin. Mən meyxanada qazandıqlarım mənə görə mənə yaxın olan dostlardır, yoldaşlardır, kolleqalardır, sənət yoldaşlarımdır. Çünki mən 2009-cu ildən Bakıya köçmüşəm. Onda demək olar, mən heç bir meyxanasını tanımırdım. Heç bir. Bugün şükür Allah, yəni meyxana deyənlərin demək olar 99% mənə tanıyır, mən də onları tanıyıram. Qazandıqlarım mənim bulardır. Ancaq itirdiyim meyxanada itirdiklərim biraz ola bilər, yəni tam səmimi deyəcəm. Yəni biraz imkan baxımından, məsələn, biraz studiyalardan qaçmışam. Sonra efirlərdən biraz çox qaçmışam. Efirə çox meyil eləməmişəm. Bəlkə də vaxtında məsəl üçün studiyalarda meyxanalar yazdırıb buraxsaydım və yaxud efirlərə can atsaydım, indi başqa yerdə olardım. İndi bu da Allahın qismətidir. Mən özüm qismətlə yaşayan insanam. Yəni bunu Allah sənə qismət edirsə, deməli ki, bu sənə qismət olubsa, bunu görəcəksən də, yaşayacaqsan da. Mən itirdiklərim deməzdim, o Allahın bir qisməti deyərdim. Mənə görə qazandıqlarım itirdiyimdən üstündür. Tural İslamlı adlı bir izləyicimiz yazıb ki, Allah can sağlığı versin, amin. Meyxanaya necə başladığı barədə eşitmək istəyərdim. Turalı da salamlayıram buradan. Allah var eləsin. Meyxanaya mən başlamışam, yəni yalanlar deməyim də, 5 yaşım olanda, nə bilim 6 yaşım olanda, hardasa 6-cı sinifdə oxuyanda mən özümdə hiss edirdim ki, bizdə məktəbdən evimizə 2 yol var idi. Biri qısa yol idi, biri uzun yol. Onda məndə qara üzlü şairlərin şəkillərində meyxana kitabı var idi. Oradan meyxanaları oxuyurdum, əzbərləyirdim belə, demək olarsa. Yəni tam səmimi deyim. Əzbərləyirdim. Olub o kitab məndə. Bir dənə qafiyə tuturdum. Qafiyə uyğun deyirdim ki, özümdən deyim. Elə vaxt olub ki, bazı ilə Allah deyirəm. Yəni, məktəbdən çıxırdım, bir dənə qafiyə tuturdum. Deyə, mızıldaya gedirdim. Dəfələrlə olub, məsələn, anama deyiblər ki, gecə hardasa, gecə deyəndə axşamda, hardasa, məsələn, ürəyimdə deyə də, səsli şəkildə, deyə evə yetmişəm. Uşaq özünə danışır. And olarlar, qonşular anama deyib ki, bu uşaq deyəsə dəli olur yavaş, bu öz-özdən üst danışır. Anam deyib ki, o danışmır, bu meyxana deyə gəlir. Yəni, o vaxtlardan başlamışam. 7-ci sinifdə, Allah rəhmət eləsin ona, yəni, mənim bir sinif yoldaşımız vardı, 6 ay. Onunla biz sinifdə deyirdik. Sinifdə məktəbin arxasında. Elə başlamışam meyxanaya. Elə yeri gəlmişkən, burada elə suallar olur ki, bəzən özüm baxıram. Həmin sualları bilirəm, səsləndirməyəcəm. Və yaxud da elə adam var ki, heç bir sual yazmayıb, sadəcə uğurlar yazıb. Var olsun, Allah hamısını. Təşəkkür yazıb, onları silirəm ki, bir işlə mənə mane olmasın suallar verməyə. Allah hamısını salamat eləsin. Burada, amin, burada bir uğurlar var idi. Onu silməyib saxladım ki, onu səsləndirim. Fidan Cəfərzadə, qızınız deyəsən, qızım deyəsən, Allah ömür versin. Yazıb uğurlar sənə ata. Biz də buradan Fidanı salamlayırıq. Sağ ol, Allah can balalar saxlasın. Sənin də uğurun bol olsun. Sağ ol, amin barısı. Allah sənə də balalar saxlasın inşallah. Rafiq Əliyev adlı bir izləyici yazıb ki, salamlayıram hər kəsi, sualım belədir. Meyxana sizin üçün bir sənətdir, yoxsa hobbi?
Bildiyim qədərilə gözəl aşpazsınız. Hə, Rafiqi də buradan salamlayıram. Kərbəlayı dostumuzdur. Allah can sağlığı versin. Yox, meyxana mənim üçün hobbi olmayıb. Yəni hobbi olsaydı, yəni mən bu günə qədər inanırlar ki, bəlkə də o meyxana deməzdim. Düzdür, mənim ustadım olmayıb. Yəni deyim ki, məndən böyük biz tərəfdə meyxana olub, məni hansısa bir məclislərə aparıb, eləyib, yox, olmayıb. Bizdə kotejdə Hacı Kəmal var idi, Allah rəhmət eləsin, Hacı Kəmal əmiyə. İnananlar mübarizə. O, məsələn, palatkada muğam oxuyardı, avtobus şoförü olub, ha. Muğam oxuyardı, üzün görməsəydin, hələ bilərdin ki, rəhmətli Hacı Baba oxuyur. Yəni, şoför idi, ancaq muğamın şöbələrini o qədər gözəl bilirdi ki, məsələn, mənim yadıma gəlir, biz onun evinə çox yığışırdıq. Yığışırdıq, indiyəcə yadımdadır. Seyid Əzimin kitabını açırdı belə, baxırdı, bağladı, dəfi var idi bir dənə evdə. Götürürdü, qafiyəni deyirdi, biz deyirdik də meyxana. Məndən başqa ora gələn, Zoratdan da meyxana deyənlər gəliblər ora. Biz də kotejdən də. Meyxana deyib qutarandan sonra məsələn deyirdi ki, Seyid, burada məsələn sən bunu desəydin, loru başa salırdı da. Bunu desəydin, bir dənə 20 milyon var idi. Burada məsələn filan kəsən bu sözü desəydin, palatka durmuşdu ayağa. Mən yəni belə mənəvi ustad kimi həmişə Hacı Kəmalı bilmişəm. Allah ona qəni rəhmət eləsin. İsa Hümbətov adlı başqa bir izləyici yazıb ki, salamlayıram hər ikinizi. Sualım ondan ibarətdir ki, meyxana deyən və ya aşpaz olmasaydı, hansı sənətlə məşğul olmaq istəyərdi? İsa'nı da salamlayıram buradan. Allah can sağlığı versin sizə də. Meyxana deyən aşpaz olmasaydım, mən aktyorluğa həvəsim var idi, dəhşət. Çünki məktəb vaxtlarında tədbirlər olanda, bayram qabağı tədbirlər olanda, yəni neçə dəfə olub ki, biz səhnəciyi düzəltmişik. Mən orada hansısa bir rolu canlandırmışam. Yəni, tam səmimi deyirəm, meyxana deyən aşpaz olmasaydım, aktyor olardım bəlkə də. Yəni, ona meylim çox idi. Neftçala Fiş Masazır. Belə bir səhifədən yazıblar. Salam bibim oğlu. Mirxəli, səni salamlayıram. Allahdan uzun ömür, can sağlığı arzu edirəm. 44 günlük müharibə iştirakçısı kimi yadında qalan, unudulmayan bir hadisə danış zəhmət olmasa və meyxana sənətinə yeni bir Aydın Xırdalanlı gəlməsi üçün Azər Sani kimi bir ustad lazımdır, yoxsa Aydın Xırdalanlı kimi bir sənətkar? Mən buradan Hacı Şahini salamlayıram. Allah can sağlığı versin. Müharibə haqqında, müharibədə o qədər kədərli nüanslar olub ki, yəni o barədə açığı çox verişlərdir. Bir-iki verişdə də olub, sual veriblər, danışmamışam. Çünki danışdıqca onlar yadıma düşür, mənə biraz pis təsir edir. Ona görə Şahin üzrlü hesab eləyər məni. Qaldı ki, o ikinci sualına, yəni həqiqətən çox maraqlı sualdır. Allah Axund Azərə də can sağlığı versin. Mənə görə, mənim subyektiv fikrimdir, Aydın kimi sənətkar lazımdır. Çünki ustadlarımız var. Allah hamısını var eləsin. Ustadlarımız var. Ancaq o ustadlardan görüb, götürən və o ustadın ona, necə deyim sənə, öyrətdiklərini meydanda göstərmək hər sənətkara nəsib olmur. Allah Aydına qəni rəhmət eləsin. Mən şəxsən bunu məsələsi dostlarla da oturanda öz aramızda mən bir şey demişəm. Belə götürək. Biz Seyid Əzimi, Nəsimini, Xəqanini heç görməmişik. Biz Əkbər Sabiri görməmişik. Ancaq məsələn Füzulini, onların məsələn şeirlərinə, qəzəllərindən hardasa o fikrə gəlirsən ki, bunlar necə insanlar olublar. Sadəcə bizim dövr, məsələn, internet dövrüdür. İndi 50 il, 100 il keçəndən sonra mən də olmayacağım həyatda. Ən azından bizə görüntü baxımından görəcəklər ki, filan kəs olub.
Mən özümə görə deyirəm. Mənim indi 43 yaşım var, fərq eləmir yaşıma görə. Mən tam səmimi danışmağı sevən insanam. Mən şəxsən özümə görə fəxr eləmişəm. Aydınla, Ağa Mirzə ilə, Kərimlə, Allah Kərimə də şəfa versin inşallah. Allah Ağa Mirzəyə can sağlığı versin. Şəxsən Rəşadla, ya bu cür sənətkarlarla, Vüqarla, Allah Vüqara da qənimdən rəhmət eləsin. Bu cür sənətkarlarla mən səhnə bölüşmüşəm. Mənə qismət olub. Hacı Şahanın cavabı tam şəkildə budur ki, Aydın kimi sənətkar lazımdır. Görüb götürmək üçün yetərincə ustadlar var. Bəli. Əsas o ki, onu öz üzərinə tətbiq edən bir meyxancı olsun. Aydın Allah rəhmət eləsin. Yəni Allah rəhmət eləsin. Meyxan deyən ki, o meyxan deyəndə sənət yoldaşları da o xəridar edir. Nəinki biz. Aydın tamam başqa bir şair idi. Nahid Cəfəroğlu adlı bir izləyici yazıb ki, uca Allahın salamı olsun sizlərə, mənim dəyərli qardaşlarım, mübariz, əziz qardaş, Seyid əmiyə sual verir ki, niyə meyxana ilə ciddi məşğul olmur? Axı gözəl söz deməyi var, həm də avazı öz yerində. Burada Kərbəlayı Nahidə salamlayıram. Nahid də bizim əzizimizdir, dostumuzdur. Evimizin içi olan bir adamdır. Yox, Nahidin o dediyi ilə tam razı deyirəm ki, meyxana ilə tam ciddi məşğul olmamışam. Yox, məşğul olmuşam. Sadəcə, yenə də deyirəm, ruzunu verən Allahdır. Mən biraz toylara heç vaxt can atmamışam. Necə can atmamışam? Yəni, onların mübarizəsini də görmüşəm, mən də görmüşəm. Yəni, toya görə nələr eləyən adamlar olub, meyxan deyənlərdə söhbət gedir. Mən onu bacarmamışam, eləməmişəm. Bir də ki, heç vaxt, yəni bu günə qədər bir nəfər çıxıb deyə bilməz ki, mən Mirxəlilə zəng eləmişəm toya görə, Mirxəli mənə pul deyib. Çünki mən dədə-babadan belə görmüşəm ki, yəni şairə, nəinki şairə, istəyir musiqiçiyə, istəyir xanəndiyə xalq qiymət verməlidir. O dəyəri ola verməlidir. Ona görə də demərəm ki, tam ciddi yanaşmamışam, yanaşmışam. Bəzi şeylər var ki, məsəl üçün, məndə yalaqlıq yoxdur, onu bacarmıram. Yəni, toya görə, görün, məclisdə görsənməyə görə yalaqlıq edeyim, filan kəsin yanında gündə görsənim, yəni onu bacarmıram mən. Ancaq belə yetərincə ciddi yanaşmışam. Yəni, istər soslu meyxanalarda, istər belə. Ancaq gözləmişəm də, yəni, nəyəsə xatir, mikrofon mənim əlimdədirsə, mən ortağıma hər söz deyə bilərəm, yox, onu eləməmişəm. Çünki o da mənə kimi bir insandır. İndi sabahsın burada görüşürük, başqa bir məclisdə də onun təbii başqa cür olar, mənim təbii başqa cür olar. Yəni, başda dediyim kimi, nə qədər mehriban olsaq, nə qədər səmimi olsaq, vallahi inanırlar ki, hamının toyu da olar, məclisi də olar, ruzusu da olar. Toğrul Adgözəlov adlı bir izləyici yazıb ki, salamlayıram Mübariz bəy sizi və Mirxəlil qardaşımızı. Sualımı səsləndirsəz, sevinərəm. Faktiki klassik meyxana tərzi həddən artıq azalıb. Daha ritmik, daha kitab dilinə keçid edib meyxana. Mirxəlil kotejdə klassik üslubda daha çox meyxana dili görürük. Məclisə gec-gec dəvət almağı bununla bağlıdır və ya müasir meyxana tələblərinə uyğunlaşa bilmir. İndidən təşəkkür sizlərə, uğurlar. Sağ olsun, Toğrulu da salamlayıram. Allah var eləsin Toğrulu da. Toğrulun birinci dediyinə razıyam. Yəni, meyxana indiki vəziyyəti, indiki halda çox sürətlidir. Sürətli meyxana gedir. O sürətli meyxana da demək, hər adam, loru deyim, hər şairi başı içindədir. Ancaq mən, yəni, yenə də deyirəm, meyxana dediyim bu gündən, bu günə qədər, yəni klassik meyxanaya üstünlük vermişəm, şirin meyxanaya üstünlük vermişəm. Niyə görə? Çünki o tempdə deyilən meyxana həm xiridara çatır ki, yəni bu şair nə deyir? Bu dəqiqə, məsəl üçün, çox meyxanalar var ki, girib baxırsa, heç birinci, ikinci misrasını bilmirsən nə deyir. Bir dənə, bir dənə axırıncı misranı tapım deyim.
Qaldı ki, o toylara gez-gez dəvət almam. Yəqin biraz bu reklamla əlaqəlidir. Biraz az-az görsənməyimlə əlaqəlidir. Yəni məclislərdə gərək tez-tez görsənəsən ki, məclislərə də dəvət alasan, onunla əlaqəlidir. Başqa heç bir şeylə. Yəni deyim ki, xasiyyətimdə problem var, yəni hansısa bir meyxanədiyənlə problemim var, yox. Şükür Allah, heç kimlə mənim problemim yoxdur. Bir dənə onunla bağlıdır, yəni məclislərdə gez-gez görsənməyim. Başqa heç bir şeylə əlaqəlidir. Nəsimi Yasamal sual ünvanlayır. Burada Nəsimi Yasamalı da salamlayıram. Tezliklə inşallah ki, Nəsimi barədə bir verir seçməyi planlayıram. Nəsimi Yasamal yazıb ki, salam, Seyid bizim ləyaqətli və özünə hörmət edən qardaşımızdır. Sualım budur. İlk dəfə meyxananı kimlə və hansı şairlə deyib? Buradan mən Nəsimi də salamlayıram. Allah can sağlığı versin. Bir kanalımızda gedən yarışmadadır. Uğurlar arzulayıram. Nəinki ona, elə orada olan bütün 15 nəfərin hamısına, 15-16 nəfərin hamısına uğurlar arzulayıram. İlk dəfə meyxananı yadıma salım, səhv eləmirəmsə, yəni tanınmış, belə öz aramızda bayaq dedim, bir sinif yoldaşım vardı, ona deyirdim. Bir də Murad dostumuz vardı KTC-də. Murad idi, onunla deyirdik. Ancaq belə tanınmışlardan səhv eləmirsə yadımda qalan ilk dəfə Allah qəni rəhmət etsin Ağa Səlimlə demişəm. Ancaq yadıma gəlmir, mən neçənci sinifdə idi. Çünki bizim yanımızda bir klub var idi. Orada nəsə tədbir idi. Bizim bir əmək müəllimimiz var idi, Asif Asimanlı. O şair idi, kitabları var idi. Orada mənə dəvət eləmişdilər. Ancaq yadımdan çıxıb da. Mən hansı qafiyədir. Çox yox, 3-4 dəqiqə meyxana demişəm. Orada da mənə ələyaq basmışdı. Ağa Səlimi biz, yəni mən Ağa Səlimi birinci dəfə idi belə üz-üzə görürdüm də. Həmişə o balaca kasetlərdə qulaq asırdıq. Ağa Səlimdir, Kərimdir, Ağa Mirzə idi, Məşəd Baba Edsin, Molla Məmməd. Allah onlara qəni rəhmət eləsin. Akşin Qubalı burada görürəm, sual yazıb. Buradan Akşin də mən salamlayıram. Tezliklə inşallah Akşinlə də bir veriş çəkəcək. Demək, Akşin Qubalı yazıb ki, salam, mən Mirxəlli 20 ildən çoxdur ki, tanıyıram. Yaxşı meyxanədiyəndir. Lap əvvəllər meydanlarda çox olurdu, amma bir ara görünmədi. Onunla bir başlayan uşaqlar yarışlara çıxdı, o yox. Niyə görə? İmkan vermədilər, yoxsa özü belə istədi? Buradan Akşini də salamlayıram. Qubada sahib seçilən şairlərdən biridir. Allah can sağlığı versin. İstər qabiliyyəti ilə, istər qanacağı ilə. Yarışlara qalanda mən açıq biraz yarışlara özüm can atmamışam. Yəni dəfələrlə şans düşüb, istifadə eləyə bilərdim, eləməmişəm. Yəni bu günah mənim özümdədir. Yenə bayaq dediyim kimi də biraz efirlərdən qaçmışam deyənə. Çox belə meyl eləməmişəm yarışmaya. Ancaq bu yaxınlarda fikrim var inşallah, indi qismət olsa. Qaldı ki, meydanlarda, yenə deyirəm də, bayaq elə o demək olan Nahidin sualına oxşar bir sualdır. Meydanlarda gez-gez görünməyimin səbəbi də, yəni onu da qeyd edeyim, hal-hazırda meyxanədiyənlərin çox olmağıdır. İndi hal-hazırda meyxanədiyən həddindən artıq çoxdur. Adicə indi Akşin sual verib, məsələn, Qubadan, Safxozdan, mən o Safxoza, zonalara çox məclislərə getmişəm. Əvvəl yığırdılar ki, məsələn, Mirxəl 2 nəfər götür gəl. İndi məsələn yığır ki, Mirxəl özün tək gəlcin, bəy özü də meyxanədiyəndir. Yəni meyxanədiyən bu qədər çoxalıb da həddindən artıq. Şahin adlı başqa bir izləyici yazıb ki, salam aleykum, Mirxəllə bir sualım var. Niyə toylarda az-az görünür? Artıq buna Mirxəl cavab verib. İkinci sual var. Məclislərdə kimlərlə meydan bölüşməyi arzulayır? Şahin də salamlayıram buradan. Allah can sağlığı versin. Mənim meyxanalarım, yəni məclislərdə kimlərlə bölüşməyi arzulayıram? Demək olar ki, istər dünəndə, istər bu gündə meyxanədiyənlərin çoxsu ilə meydan bölüşmüşəm.
Yəni tam səmimi deyəcəm. Məşəd Baba ilə bir məclisdə olmamışam. Allah Məşədə də qənidən rəhmət eləsin. Bir də Vüqar Əbdilovla. Yəni məclisi çox qəribədir. Yəni mən ona bir məclisdə meyxana deməmişəm. Ancaq arzuladığım meyxana deyənlərdən biri hal-hazırda, yəni onunla həmişə mənim meydanım, ya demirəm ki, mən ona tək-bətək meyxana demişəm, belə dağıdıb sökmüşük, yox. Rəşadla, Aydınla, Vüqarla. Yəni ola bilər, bəlkə bu şablon çıxar. Yəni Rəşadla, Aydınla, Vüqarla meydan bölüşməyi arzulayıram. Elmar Həsənov adlı başqa bir izləyici yazıb ki, mən şəxsən tanıdığım üçün bu müsahibənin səmimi olacağından əminəm. Maraqlı olan odur ki, illərin zəhməti var. Bəs niyə şansın ixtiyarına buraxılıb bu illərin zəhməti? Elmarı da salamlayıram. Elmar da bizim gözəl Qəzəlxan qardaşımızdır. Həqiqətən də ələmi çox güclü olan şairlərdəndir. Şansın ixtiyarına deməzdim. Bəlkə də şanslıyıq, bəlkə də bu xarakterdən irəli gəlir. Nə bilim, valla, yəni buna necə cavab verim ki, tam belə səmimi çıxsın. Yəni səmimi olsun. Biraz yenə də deyirəm, öz biraz səhlənkarlıqlarım da olub, tənbəlliklərim də olub, yalandan deməyim. Ancaq yəni demək olar eyni yerə gəlir, çıxır sualların bəziləri. Biraz yenə də deyirəm də, mən belə toya can atmamışam. Necə can atmamışam? Yəni sırf toyda görünüm deyənə demək olar eyni cavablar verirəm, belə baxıram. Toyda görünüm deyənə, mən gedim o məclisdə qıraqda deyəm, mənə görsünlər, çağırsınlar. Bir dənə çıxım orada bir kəmir deyim. Yəni, olay eləməmişəm də, eləmərəm də bundan sonra da. Yəni, cavan vaxtımı eləməmişəmsə, indi ümumiyyətlə eləmərəm. Yenə də ruzu verən Allahdır, şükür Allah. Yaxşı olar. Başqa nə deyim? Həqiqətən, Mirxəlli, nəinki mən, bəlkə də izləyicilərin çoxsu bilmir, meyxana deyənlər özü bilir Mirxəlli çox istəyir. Mirxəlli abrını qoruyan meyxanaçılardan biridir. Allah köməklə olsun. Meyxanaçıyan var ki, Şadlıq evlərinin illər öncə qapısına dayanıb, ki, bəyə bir dediyin ki, heç nə istəmirik, çıxıb meyxanaya icazə verir. Bilirəm onu. Yəni, adam var dünənin unudur, amma Mirxəlli özünə dünən də hörmət qoyub göndərdi. Allah canımızı sağ eləsin, var olsun hamısı. Ayaz Sabrabadlı adlı bir izləyicimiz yazıb ki, əvvəla salam aleykum. Aleykum salam. Seyidi də salamlayıram. Bir çox meydanlarda olmuşuq. Bir sualım maraqlıdır mənə indiyənə qədər meyxana yarışmalarında, meyxana meydanlarında çıxartdığı fikirlərdən özünə daha çox xoş gələn, yadında qalan hansı olub? Buradan Ayazı da salamlayıram, Allah can sağlığı versin. Belə, valla, yəni deyim ki, mən çox belə dərin fikirli meyxana olmuşam. Yox, yalandan danışmayayım. Klasik meyxana. Klasik meyxana demişəm. Ancaq rayonların birində olub o. Səhv eləmirəmsə, Tərif qafiyəsidir. O hindiyəcən yadımdadır. Bəyin adı Zülfüqar idi. Bəyin adı Zülfüqar idi. Qafiyə belə açılmışdı ki, əcəb gözəl ziyafətdir Zülfüqar. Bugün tək sənə qismətdir Zülfüqar. Orada bir bənd demişdim. O hindiyəcən mənim yadımdadır ki, Məhəmməd İslamın rəhbəri idi. Hüseyn Həsən dinin əskəri idi. Zülfüqar əlinin xəncəri idi. Bu ad sənə əmanətdir Zülfüqar. Yəni, Tərif qafiyəsində o saxladılar. Saxladılar. İndiyəcən də yadımdadır. O məclisdə Allah rəhmət etsin, Zəlimxan Yaqub da orada idi. Toyxanadan çıxanda girdi qolma ki. İndi biraz belə şey çıxmaz, orada bir bariton və qalın səsi vardı. Bajoğlu. Onu sən qabaqcadan şeylə fikirləşmişdin. Yox, bu gələn şeydir. Biləm, nə deyir, onu deyir. Otursan, bəlkə bir həftəyə ağlıma gəlməz. Allah o kişiyə də qənə rəhmət eləsin. Çox gözəl şair olub. Amin. Azər adlı bir izləyici yazıb ki, salam aleykum. Hər ikinizə uğurlar arzulayıram. Seydə sualım budur ki, kotej meyxana məclisləri digər meyxana məclislərindən nə ilə fərqlənir? Azərdə buradan salamlayıram.
Hacı Azər onun toyu Ağqızıl, Sarı Qızıldan bahadır. O kişinin toyudur, Hacı Azərin toyudur. Kotej toylarına Allah Aydına rəhmət etsin bir daha. Aydın bir dəfə dedi ki, Seyid 2 yerdə meyxana demək bizim üçün çətindir. Bir Masallının Boradigah kəndində, bir də kotejdə. Çünki məsəl üçün bu kotej toylarına olanlar görüblər, istəyir xiridarlar, istəyir şairlər, kütlə çox olur. Bilirsiniz, kotej elə bir yerdə yerləşir. Dövrəyə alırlar həqiqətən. Elə bir yerdə yerləşir ki, ya Sumqayıtın elə bir yanıqda demək olar ki, qəsəbədir. Palatka quruldu ki, hamı bilir ki, axşama meyxana var. Coratdan, Saraydan, Novxandan, Bakıdan belə, bu yandan Siyəzən, Nasosunu. Öz çağırdığın cəmaət Qala Qırağda kütlə çox olur. 3000, 4000, 5000 adam olur. O təzyiqin, şey demişəm, ruslar demişəm, o Valnağın qabağında meyxana demək, hər meyxana deyən başı içində orada. Yəni o barədə fərqləndirirəm, yəni kotej meyxanalarını. Bizdə biraz xeridar kütləsi çoxdur. Yəni istər yaşlılardan, istər cavanlardan, ən çox cavanlardan məsəl üçün söz anlayanlar, tükü-tükdən seçən cavanlarımız bizdə çoxdur. Yəni bizdə kotejdə durarsan, bir dənə məsəl üçün ləntəranı bir söz deyərsən xeridara, o effekti almazsan. Durarsan bir dənə yaxı bir söz deyərsən ki, o 3000, 4000 adamın ən azından bir 3000-i sənə əl çalar, o bir dənə möhtəşəm görünür ki, o. Məsələn, o toyları o barədə, yəni bunu meyxana deyənlər də yəni etiraf edib ki, yəni kotej toyları seçilir. Başqa məclisi, düzdür, Allah hamıya can sağlığı versin. Lənkərandır, Masallıdır, oranın toyları bir başqa cür olur. Məsələn, Maçdağa toyları bir başqa cür olur, Yasamal toyu bir başqa cür olur. Bir də biz biraz kotejdə nəyə üstünlük verilir? Biz şair seçimini çox vaxt düz eləyirik. Bilirik kimləri çağırmaq lazımdır. Məsələn, elə də Hacı Azərin öz toyunda, yəni, belə yeri gəlmişəm, ola bilər, yenə deyirəm, haşiyədən çıxmayım qırağa. Hacı Azər, yəni, mənə bir yerdə meyxana deyən uşaqlardan biri olub. Əvvəl, bizdə kotejdə Hacı Mahirdir, Hacı Məzahirdir. Bir yerdə biz meyxana demişik, sonradan onlar tərcih etdilər. Onlar hərəsi necə deyim, öz yolunda çox gözəl meyxana deyirdi. Məsələn, Hacı Azərlə Hacı Məzahir dini baxımından çox gözəl meyxana deyirdi. Məsələn, Hacı Mahir təfilələri çox gözəl bilirdi. Yusuf dostumuz da var, o da bizdən çox kiçik idi. Mənlə o, biz klassik meyxanaya dəyişməyə daha çox meyilli idik. Yəni o barədə kotej meyxanası, kotej toyları çox yerdən seçilir. İstəyir xiridarın kütləsinə görə, bir də şair seçiminə görə. Biz nəyisə xatir xoşlamırıq da, çağıraq və yaxud da bu filankəs gündəmdədir, ancaq bunları yığaq ora, yox. Məsəl üçün, Mirxəlli meyxanası filankəslə alınırsa, bunları salırıq məclislərə. Bizdə hələ ki, kotejdə tək-tük məclisi olar ki, biraz, məsəl üçün, necə deyim sənə, o təzyiqdə olmayıb meyxana. Onun da indi bəzi səbəbləri var. Ancaq belə yenə deyirəm, Azərin sualına net bir şəkildə cavab verim ki, bir xiridar kütləsinə görə, bir də şair seçimini biz düz edirik. Mənim də çətin meydanlar olurdu. Çox çətin. YouTube çıxanda elə kotej toyu yazırdı onun meyxana. Kotej toyu meyxana yazmaq bəsliydi ki, məclis izləyəsən. Bir də mən buradan izləyicilərə demək istəyirəm ki, bir məclis vardı, hamı yəqin ki, baxımına, indilsin kəbliyi ilə. Rəşad Allah qapısını açsın ona, vüqaralar. O bizdə kotejdə məhəllədə olub. Hacı Farizin, bizdə Hacı Fariz var, salamlayıram burada. Onun qardaşı uşağının məclisi olub. Prosta bir uğursuzluq olub orada. Meyxana gedən, kimsə ayağı deyib, nədir, şunur çıxıb, səs gedməyib. Bir meyxana olub, səs yoxdur. O kimsə telefonla çəkibsə, o kim çəkibsə, Allah canı sağlığı versin, doğrudan həqiqətən çox möhtəşəm meyxana alınıbdır o. Məlikov Fərid adlı bir izləyici yazıb ki, salam aleykum, hər ikinizə uğurlar. Seydə sualım budur ki, Rəşad Dağlıdan sonra meyxananın çöküşü ilə bağlı deyilənlərlə razıdır?
Fəridə salamlayıram. Fəridi özü də dağlı balasıdır. Allah can sağlıq versin. Rəşaddan sonra meyxananın çökməsi ilə birmənalı şəkildə tam razıyam. Tam, yəni ikinci söhbət ola bilməz. Hal-hazırda meyxanada nə çatışmır? Aparıcı qüvvə yoxdur. O bayraqdar dilləri. O yoxdur. Həm də rəşad olan məclislərdə, Allah rəşadın da qapısını açsın. Rəşad olan məclislərdə səliqə səhman olub. Yəni bunu hamımız, heç kim dananmaz bunu. Səliqə səhman olub. Şairlər belə yerin biliblər ki, filankəs harada oturacaq, filankəs harada oturacaq, necə meyxana deyiləcək. Yəni rəşad olan hamısına diqqət edən şair olub. Yəni liderliyi bacaran şair olub. Mən Fəridin bu sualına cavabım odur ki, net bir şəkildə tam razıyam ki, yəni Rəşaddan sonra meyxana demək olar ki, çox şey itirib də, çox şey ya. Burada elə suallar var ki, onları demək olar ki, cavablandırmısan başqa bir formada. Sadəcə tanıdığım adamlardır, sən də tanıyırsan. Elə bilərlər suallarını oxumadım. Demək olar ki, Mərdan Bakinskidən ancaq meyxana səhifəsi Samir qardaşımız sual yazıb. Hər ikisi demək olar ki, eyni formada sual yazıblar. Hətta bir-birinə cavab da yazıblar ki, bilmirdim belə bir sual verirsən, indi oxudum, Mərdan yazıb Samirə. Demək, sualları budur ki, vəfat etmiş və ya meydanlarda olmayan hansı meyxanaçı ilə səhnə bölüşmək istəyərdin? Meyxanada nə çatışmır ki, bugünkü meyxana tam olsun? Samirin sualına cavab verim. Vəfat etmiş şairlərdən, yəni demək olar dediyim. Bəli. Ancaq onların içində ən çox Aydınla meydan bölüşməyi arzulayıram. Olardı. Qismət olsaydı, yəni Allah qəni rəhmət etsin Aydına. Aydınla meydan bölüşmək çox zövq verirdi adama həqiqətən də. Aydın adama ayaq verən şair idi. Adam incidmirdi, yəni paxıllığı yox idi, yəni kinli meyxana demirdi adamla. Allah o kişiyə qəni rəhmət eləsin. Qaldı Mərdanın sualına. Mərdanı da buradan salamlayıram. Allah can sağlıq versin Mərdana da. Yeni gəlmişdən deyim, Mərdan qardaşıyla da biz öncədə müharibədə olmuşuq. Elnuru da salamlayıram. Meyxanada çatışmayan bu dəqiqə demək olar rəqabət yoxdur. Bir mənalı şəkildə rəqabət var. Bilsən, biz yəni xiridarın istədiyi rəqabət yoxdur. Yoldaşlıq görüşü. Yəni biz bu həmişə demişik ki, məsəl üçün mən çıxıramsa səhnəyə, mikrofonla səhnəyə çıxıramsa, qardaş, sən mənim rəqibimsən, ortağımsan. Burada sən də meyxana deyirsən, mən özümə görə meyxana deməyə gəlmişəm bura, sən özünə görə. Hər kəsən də bir qanara qarşılığında gəlir. Yəni biri var yola verəsən. İndi məsələn meyxanaçıların çoxsu ola bilərlər inciyərlər məndən. Meyxana deyənlərin 85%, 95%, 90%, 85-90% toya yola verməyə gəlirlər. Yəni bu açıq şəkildə görsən. Yəni bunu mən dedim, demədim də, onsuz da xiridar da bilir, cəmaət da bilir ki, 6 dənə meyxana deyən çağırmışıq. Gəldi heç nə. Yəni o effekti. Yəni bir adam 6 nəfər bir məclisə çağırırsa, fərqi yoxdur üzrə olan meyxana deyən olsun. Mənə görə yəni filankəs üzrədir, bu birinci heyətdir, bu ikinci heyətdir. Yəni mənə görə elə bir şey yoxdur. Hər kəsin özünə elə bir meyxana deyir. Hər kəsin öz sevəni var, öz istəyəni var. Məsəl üçün əvvəl Rəşad, Orxan, Pərviz, Vüqar. Bu 4 nəfər məclisə gələndə demək olar tamamlayırdılar hər bir şeyi. İstəyir muzikal meyxanası ilə, istəyir bəhri ilə, istəyir belə. Yəni xiridarın, toy sahibinin istədiyini verirdilər. Ancaq indikilər, yenə deyirəm, indi bəlkə də inciyərlər sonra mənim sözümlə. İndi məsələn meyxanada o yoxdur. Sağlam rəqabət yoxdur. Mənə görə, məsələn, mən Gülağanı salamlayıram. Gülağa mənim ana tərəfdən də qohumdur. Gülağanın əla meyxanası var. Ancaq məsələn, Bakı meyxana deyənlər çoxsu Gülağa ilə demirlər. Ancaq desələr, yəni biz bir millət idi, mənim əziz qardaşım. Desək daha da yaxşı olar. Məsəl üçün, günün bugünkü gününə qədər, yəni o
Xosrovda sual vermişəm. Xosrovda salamlayıram burada. Çox adam Xosrovla Gülağanı, yəni bir məclisdə görməyi çox arzulayır. Yəni mənim özümə görə də, yəni Xosrovla Gülağa hansısa bir meydanda olsa, möhtəşəm bir meyxana alınar. Bu niyə demirlər? Yəqin ki, hər kəsin özünə görə bir tutarlı səbəbləri var. Yəni onu deyə bilmərəm də mən Mərdanın sualına cavab olaraq, yəni falan kəs yoxdur deyənə meyxana bu gündədir, yəni aşağı səviyyədədir. Yəni tam deyim sənə, sağlam rəqabət yoxdur da, yəni intriqa yoxdur. Ona görə də meyxana dəqiqə elə alınır. Yəni xiridara elə çatır meyxana. Çünki xiridar köhnə dövrdə tamam başqa bir meyxana görüblər. Yəni Rəşadla Vüqar da dostu idi, Orxan da, Pərviz də. Ancaq bunlar çıxırdılar, bir-birinə meyxana deyirlər. İndi o yoxdur. Çox təəssüf ki. Qaranlıq qalan yerlərdən hər kəsə salamlar. Dediklərimlə Seyid, demək olar ki, mən də razıyam. Amma burada bir dənə ziddiyyət təşkil edən bir şey var. Əvvəlki sualların yadımda deyil. Hansındasa dedin ki, elə toy olur ki, mən təbim olur, mən rəqibimi sıxmıram. Çünki fikirləşirəm ki, başqa bir toy olar ki, onun təbi üstündə olar, məndə o olmaz. Yəni ona görə o nəzərə alıram. Amma indi deyirsən ki, toyu yola verirlər, bir-birini sıxmırlar. Səncə narazı olduğun bir şeyi özün eləmirsənmi? Başa düşdüm. Yox, mən necə deyim sən, demirəm, təbim, mən o bilsən nəyə gətirdim? Məsələn, adicə kotej toylarını nəzərdə tuturam. Yəni, orada mənim öz yerimdir. Bəli. Öz yerimdir. Yəni, orada mənə demək olar ki, hamı tanıyır. Mən ondan istifadə eləməmişəm. Başa düşdüm. Məsələn, mən toya çıxmışam, Rəşad olub orada, məsələn, axırıncı toylarımızdan biridir. Rəşad olub, Orxan olub, Balaylı olub, Hacı Səbuhi olub, mən olmuşam. Allah rəhmət etsin, Vüqar da gəlmişdi, biraz səhhəti ilə bağlı toya çıxa bilmədi. Orada mənim tam imkanım var idi ki, inan Allah, Balaylı ilə də orada yəni ciddi yox, mən belə kobud meyxana deyə bilərdim. Yəni aqressiv meyxana deyə bilərdim. Elə Orxanın özü ilə də, Səbuhi ilə də. Yəni demirəm, indi mən bunlardan ya onlar məndən tam üstündür, ya mən onlardan tam üstündür. Yox, belə şey deyə bilmərəm. Yəni öz yerimdən istifadə edib deyə bilərdim. Ancaq yəni onu meyləmərəm də, heç vaxt bacarmıram. Yəni nə mənada bacarmıram, mənim bu qabiliyyətim ona imkan vermir. Firuz Kərimoğlu bir izləyici bura maraqlı bir sual yazıb. Yazıb salam, aleyküm salam. Mirxəlil özünə hansı sualı versəydi, cavabsız qalardı. Var olun, əfəndilər. Firuz'a da salamlayıram. Firuz da bizim sabahda aktyorlarımızdandır. Əmircanlı balasıdır. Özümə hansı sualı verib cavabsız qoyardım? Buradan Firuz'u da salamlayıram. Firuz da bizim istedadlı aktyorlarımızdandır. Əmircanlı balasıdır. Allah can sağlığı versin. Özümə hansı sualı verib cavabsız qoyardım? Məsələn, bədiyyə ilə bağlı özümə sual versəm, onu cavabsız qoyardım. Yəni, tam bir mənalı şəkildə. Bundan qabaqki cavabım Gülağa qohumdur, Xosrovla istəyərdim. Tək və yaxud özüm və yaxud da kütlə istəyərdi. Amma indi bədiyyə barədə sualı cavabsız qoyardım. Demirəm, cavabsız qoyardımsa bizə cavab ver, yox, o söz demirəm. Amma mən bildiyimə görə Mirxəlil meyxana deyir, yəni bədiyyə ziddir. Bəli. Tamam, burasını bilmək istəyirdim. Tam şey. Məsələn, bağlı ziddən. Tam bir mənalı şəkildə. Kərəm Xanışov adlı bir izləyici yazıb ki, salam, Seyid qardaşa bir sualım var. Meyxananın indiki vəziyyəti onu qane edirmi? Salamlayıram Kərəm də buradan, Allah can sağlığı versin. Meyxananın indiki vəziyyəti bir baxımdan qane eləyir. Yəni, burada tam səmimi deyim. İndiki meyxana deyənlərin çoxsu
çox demək olar 99% bilməm bu efirə gedəcək yoxsa yox, narkotikdən istifadə eləmir. Bəli. O 1% mən düşünürəm ki, görəsən Seyid niyə 1% saxladı? 1% yadımı sala bilmirəm ki, kimi eləyir görəsən. Həqiqətən də indi o vəziyyət əladır. Hə. O cəhddən əladır. Hamısı mömin. Hə, o barədə yəni tam razıyam. Çox. İbadətlərini eləyirlər. Hə, hamısı heç bir şey. Hə, Allah hamısına can sağlığı versin. Ada qaldı ki, bayaq dediyim kimi də aqressiv meyxana yoxdur deyənə. Bəli. Hə. Yəni intriqalı meyxana yoxdur deyənə o mənə qane eləmir. Rəqabətin olmamağı ilə mən də tam razıyam. Amma maraqlı meyxana getmir, meyxaniyənlərdən nə qədər asılısa, bir o qədər də izləyicilərdən asılıdır. Bayaqlar bir sözdür. Xiridar sözünə ümumiyyətlə tam bu dəqiqəki vəziyyətdə xiridar yox kimi bir şeydir. Yəni, zaten yox vəziyyətində xiridar deyir. Yəni, mən o qədər özünə xiridar deyən adam görmüşəm ki, yəni eşitmişəm ondan ki, filan kəs yaxşı xiridardır. Mən hansı məclisdə çəkiliş edəndə görmüşəm ki, təşkara 7 pul verdi. Yəni təşkara əl çaldı. Yəni xiridarda yox. Yəni mən xiridara olar, mən demirəm təşkara fitva vermək olmaz, nə bilim, dəstə elə təşkar var ki, həqiqətən çox möhtəşəmdir. Adam gül kimi bənd qurmuş, sözünü apardılar, durur deyir, əlada alınır. Amma biri var ki, ya qulaq asmır, ya nə bilim. Bəli, o barədə mübahisənə razıyam. Yəni ən azından bildirmək lazımdır ki, təkrardır. Yəni o boyda haykünən eləmək, yəni adam təkrar deyib. Yəni olmaz da. Bu bir mənalı şəkildə olmaz. O ekstra hal hər yerdə var. Bilirsən necə mənim əziz qardaşım, bax o düzdür, o məsəl üçün əvvəlki toylarda, məsəl üçün deyirəm sənə. Mixail dururdu bir dənə söz deyirdisə, ora yığılan məsələn 1000 nəfərin, 1500 nəfərin xoşuna gəlirdisə söz, ölən yeri 1000 nəfər sənə əl çalır. İndi biraz elə bir ki, bu əl çalmaq da belə bilirsən necə, belə monopoliya kimidir. Mən məsəl üçün belə götürək. Kimin adını çəkim ki, yəni inciməsin də sonra məndən. Məsələn Rüfət dahi. Rüfət mənim əziz qardaşımdır. Buradan salamlayıram Rüfəti. Həmən məsələn, mən Rüfətlə meyxana deyim, Rüfət yaxşı söz desin, belə götürək də, elə bir ki, intriqalı meyxana gedir, düzdür, bir tərəfli əl çalırlar. O biraz yaxşı bir şey deyil də. Biraz bu cəmaat yox, bu toyu meyxana dinləməyə gələnlər ki, elə bir həvəssizdirlər. Hərdən mən deyirəm, bir zarafatsan deyirəm onu, deyirəm bu verişlərin çoxsunda əl çalanlar var da, adam başı 2 manatdan yiyəb əl çalırlar. İnan Allah ki, yəni bir müddətdən sonra yəni o vəziyyət olacaq da. Yəni toya meyxana deyəndə danışacaqlar. Muzikatda danışacaqlar. O danışmayacaqlar, onsa zaten onlar pulsuz gəlir. Hələ məsələsini deyirəm də. Hə, deyəcəksən qardaşım, bir 100 nəfər də adam başı 2 manatdan verirəm. Meyxana saat 11-də başlayır. Saat 11-in yarısı olsunlar burada, qabaqda olarsın 100 nəfər. Yəni yaxşı əl çalsınlar ki, mənim məclisim YouTube-da və yaxud orada-burada əla, möhtəşəm görürsün. İnanırlar ki, o da olacaq da, görəcəksiniz. Bizdən bir də şey, qardaş, məclislərdə hamı əlinə telefon, heç kim qulaq asmır. Heç kim deyəndə mən çoxluq var da deyirəm, heç kim əslində demək düz deyil, əksəriyyət qulaq asmır. Qulaq asmır, hamı əlində telefon çəkir. Məclislər var da, çəkirəm. Qulaq as, onlar da özlərinə məsuliyyət istəyirsinlər ki, qulaq asırsan. Sən qulaq asmırsan, hamı əlində telefon çəkir. Otur qulaq as, yəni, sən bunu tez hamıdan oğurlayıb paylaşanda nə olur ki? Bilirsən, necə, mənim əziz qardaşım, belə götürək də, bir insan bir şeyə çatana qədər ona maraqlıdır. Bəli. Ona maraqlıdır. Yenə deyirəm, deyəcəm, köhnə, deyəcəklər, Seyid ancaq köhnə meyxanalardan danışır. Biz məsəl üçün Məşədi Babadır, Kərimdir, Ağa Mirzədir, Ağa Səlimdir, Molla Məmməddir, Elçindir. Bunlar kasetdə qulaq asır, üzlərini görməmişdik ki. Onunla belə sevirdik də meyxana. Onlar bizə özlərini göstərməyə sevdirdilər də bizə. İndi məsələn meyxana gedir, qardaş, indi ehtiyac yoxdur. O evdə oturmuşsan, mənim buradan Lənkərana basıb getməyə ehtiyac yoxdur. Oturmuşam, ölən yeri həmən məclisdən bir 15 nəfər canlı açır TikTokda. Ya bizim evimizi yıxan sosial şəbəkələrdən biri də elə TikTokdur. Açıblar, baxırsan, yəni o istədiyin meyxana almırsan. Ya sabahsın o meyxana çıxsın YouTube-a,
yenə deyirəm, əvvəlki meyxanalara girib baxırsan baxışına ki, 5 milyon, 10 milyon baxış. İndi meyxana məclisləri var ki, heç 100 minə çatmır. O maraqsızlaşdırıblar. Ümumiyyətlə TikTok çox şey ucuzlaşdırır. Çox ucuzlaşdır deyə mənim qardaşım. TikTok nə bilim, valla mən 3 ildən çoxdur nə canlı açıram, nə bir şey. Meyxana deyənlərin də, nəinki meyxana deyənlərin, o ümumiyyətlə sənət adamlarının o canlı açmalarının tərəfdarı deyirəm. Hə, yəni canlı açırlar, yəni belə götürək də, hər adam istədiyini sənə yazır. Mənə görə istər şairlə, istər musiqiçilə, istər aktyorla bu tamaşaçının arasında bir az da olsa interval olmalıdır. Bəli. İnterval olmalıdır. O olmasa o şair özlərini dartsınlar, amma ona demirəm. Yox, dartsınlar, yəni özlərini dartsınlar, boxsunlar, yox, ona yox. Bəli. Amma interval olmalıdır. İnterval olmalıdır mənim qardaşım. Məclis qutarar, hamı şəklini çəkdirər. Bəli, o başqa məsələ. Yəni hər tamaşaçının, yəni mənə görə hər tamaşaçı durub və yaxud Rəşada, və yaxud mənə, və yaxud Ruslana, Cahan Keşə, Balalıya durub toyda deməməlidir ki, qardaşım sən amını dinən də, amını dinən, bu olmalıdır da. Yəni nə qədər interval olsa, o hörmətli olur da. Hörmətli də meyxana gedir orada. Düz deyəndə toydur. Toyda içkilisi də var, ayığı da var, cürbəcür xarakterli insanlar var. Mən məsəl üçün bir nüansa da toxunum. Harasa bir hindi yox, hindi o şey yoxdur. Bir 2 il bundan qabaq. Yəni mən bir 4-5 meyxana deyə bilərəm ki, meyxana gedir, özü canlı açıb, fikri oradadır. Məsələn, bu dəqiqədə TikTokda çıxır qalan, məsələn, toyda klarnet çalandır, canlı açıb, klarnetin çalır, arada gözü oradadır. Qardaş, biri mən, balama xeyir şeyləm, çağırmışam, mən səni çağırmamışam, sən ya burada canlı açasan. Çağırmışam ki, bu sənətli göstəricilər, Feyzə belə bizi... Sənətçinin canlı açmağı o heç, o başqa bir rahatdır. Mən izləyicilərin canlı açmağını danışırdım. İzləyicilərlə canlı açmağı, yəni düzgün meyxanaya baxmağa gəlmirsən, qardaş. Otur meyxanaya, balet eləcinə, diqqət eləcinə. Baxmaq üçün, xatirə qalmaq üçün kamera gətirsin. Yetərincə var da, yəni sənə burada ehtiyac yoxdur. Sən bura izləyici kimi gəlmirsən. Düzdür. Yəni elə adam var ki, vallahi heç ümumiyyətlə dəvət almayıb. Mən elə, yəni buradan bəlkə də kimsə mənə tanısa, xətrinə dəysə belə deyəcəm. Yəni çünki o şeyi mən özümə sığışdırmaramsa, yəni niyə də o şeyi tənqid eləməyim. Adam var ki, o toya, məsələn, bir toy olub ki, bu cür vəziyyət çox toy da olub, amma birində yadıma gəlir, bir toy oldu, danışılıb ki, bizim studiyada, yəni biz çəkəcəyik toyu, əlavə yanımda 2 də kamera qurulub. Demişəm, bəs yaxşı, siz var edilsə, biz niyə varıq? Yəni, bu hamı çəkməyin nə mənası var? Hamı studiyasına qayıdandan sonra tez başlayacaq montaj edeyim ki, o birisindən tez qoyum da. Yəni, o keyfiyyətli iş görmək istəyən, məsələn, biri, mən keyfiyyətsizə qaçacam ki, sizi qabaqlayım. Üçümüz bir yerdə dayanmağın mənası yoxdur da. Çünki sizi də dəvət edibsə, mən qətiyyən incimirəm. Deyim, oturum istirahət edeyim. Çünki mən bura 2 cür çağırılmışam. Həm qonaq kimi, həm belə. Deyir ki, hə, biz də çağırılıb. Dedim, onun məclis gəlsinə dedim ki, mən çəkmirəm da. Nöşün burada yoxsa, nə saatlar var? Çəkir də kişilər gör kimi. Gəldi, deyir ki, çəkmirsiniz, sizi bura çağırmamışam mən. Gəlmişsiniz toya, gördüm gəlmişsiniz, dedim, evi oturub bir çörək yesinlər. Gəlmişsiniz, hələ bir gəlib burada ştativ də qurursunuz. Yəni, vallah, elə bir, o get sözün elə bir formadadır ki, mən onların özlərinə dedim, yəni, yəqin ki, o söz sahibləri qulaq asında biləcəklər, hansı məclisdən və kimin hansı formada getdirməklə söhbət gedir. Yəni, zərrə qədər, nə bilim, nəyi olan adam, bir də ümumiyyətlə o ştativi əlinə götürməz. Adama da toydan o cür qovarlar. Demirəm, adam o cür də toya icazəsiz gələr, bu başqa qabiliyyətsizlikdir. Amma gəlmişsən, adam gör nə qədər qabiliyyətlidir ki, sənə get deməyib, çağırmayıb, get də deməyib. Otur yiyir sözü üçün, xoş gəlmirsən. Qalxmaq ona yəmirsən, otur çörək evi yiyir. Arxadan baxanlara aman vermirsən. Nə çəkən çağırıblar, ona aman vermirsən. Gəlib oturmuşsan qabaqda və sənə gör, get sözü ən kobud formada deyilir. Yəni, bunu da qəbul edirsənsə, nə bilim, səndən nə xiridar olacaq? Bax, sənin bu sözvə qüvvət, mən bu gedəcək efirə yoxsa yox, o, sən dediyin şey, bilirsən də, meyxanada da var.
meyxanada da var. Bəli, bəli, var. Məsələn, bu sezonda indiyəcə yadımdadır, bir məclisə getdik. Dedilər ki, 4 nəfər olacaq. Bakı kəndlərinin birində idi. İnanırlar, gəldik, çörək yedik, gəldik toyxanada oturduq. Sintezator hazırlayırsa, bir dənə sola söndüm, sağa söndüm, gördüm 11 nəfərik. 4 nəfər ara, 11 nəfər ara. İndi mən toya gəlmişəm, mən özümə sığışdırmaram ki, toya sən deyim ki, inanırlar, o məclisə yaşa-başa getmişdik də. Yəni, burada ayıb bir şey yoxdur. İndi raşotunda ötsən ki, 4 nəfər idi, gelmişik, indi amma ailə uşaqlıdır, evə istəyir 5 manat çörək yetsin. Ki, raşotunda ötürmüsən, məsələn, bir falan məbləği gətirəcəksən. Hansı pul almağın bizə adiyyəti yox ki, əsas sən orada dəvət olun. Mən Tərlan Maşdağanı salamlayıram burada. Tərlan bir də bu mövzuda danışdı. Tərlan da qəşəng bir şey dedi. Dedi ki, toylardan şabaş yığılışsa, sırf yəni şairin özü ilə qiyməti danışılsa, o qıraqdakılar var, yəni stol qoyub oturanlar. Ondan da əlavə, məsəl üçün məclisdə olanlar var ki, filankəsin tanışıdır, danaq çağırır. O onu tanışıdır, çağırır. Qardaş, bilirəm, indi hamının tanışı var. Bildim. Da o demək olur ki, məsələn, meyxanədəyən 15 nəfərlik məclisdə ömrü boyu yaxşı meydan çıxa bilməz ortaya. Bunu öldürsən də özü. Meyxananın ən gözəl heyəti 3 nəfər, 4 nəfərdir. Yaxşı, məclis genişdirsə 6 nəfər, 3 nəfər, 3 nəfər. Bu kifayət eləyir. Düz deyək, məclis var, gedib düşürsən 10 nəfər, 15 nəfər. Qardaş, mən ürəyim istəyən kimi, nəinki mən orada olan meyxana deyənlərin hamısı ürək istədiyi meyxana deyə bilməz, mümkündür. Heç sizdə mərhələli şəkildə dəvət olunmağa razı deyil. Hamı sizi birinizdən qoysunuz. Məsəl üçün, valla Cankeşə can sağlığı versin. Cankeşin uşaqlarının toyunda. Qardaş, o qədər meyxana deyən var idi, orada 2 nəfər seçildi. 2 nəfər seçildi ki, onların kupleti seçildi. Bir Xosrov idi, bir də Rüfət Dahi. O şəhidlərin balası balamdır mənim. Ondan sonra uşağım olmadı. Qardaş, yəni o toyda bir dənə sən mənə fragment göstərən məsələn, bir qırğın meyxana getdi. Halbuki bütün meyxananın qaymaqları orada idi. Hələ deyim ki, ən yaxşı məclislərdən hələ biri idi. Gələ. Hamı stul qoyur oturur. Valla, dünənlərdə, məsələn, Oktay buradan salamlayır. Oktayın 50 yaş jubileyi. Mən də təbrik edirəm Oktay. Biraz tez getdi. Mən meyxanaya qalmadım heç. Dəvət olunmamısan, səbirli ol. Gör nə gözəldir, sən dəvət olsun bura Mirxəlil Katet. Nə gözəldir, hamı gəlir. Yoxsa sən adı çəkmirlər, başqalarını dəvət edirlər, səni dəvət eləmirlər. Bu dəvət kənarda olanı dəvət edirlər də, sən burada oturmuşsan. Bəli. Dur da ayağa, yəni nə qədrin qiymətin olacaq sənin, yəni hansı adam deyəcək ki, bu adam Allah rəhmət etsin. İnan Allah'ın bariz məclislər olub, yəni istər meyxanəyə məclis olsun, aslanlı meyxanəyə məclislərində nəzərdə tuturam. Məsələn, Cankeşin uşağının toyunda, mən deyəsə bir dənə kuplet demişəm orada, səhv eləmirəmsə. Allah Ruslan'a da can sağlığı versin. Ruslan'ın uşağının toyunda, mən orada heç meyxana da deməlim, heç meyxana demək fikrim də yox idi. Bizə lazım idi ki, qardaşımızın balasının məclisi gözəl keçsin. Nə əziyyət çəkmiş idi, hala xoş olsun. Allah kömək olsun Ruslan'ı, daha görə illərdir tanıyırıq. Nəinki, meyxanəyə məclislərində mən ümumiyyətlə can atmamışam. Meyxanəyə məclisə, yox, filan kəs ged, mənim adımdan mənə çağırsınlar. Çox şeylə adam danışa bilər. Sabahsın, biraz düz danışırsan, çox küsürlər səndən. Niyə mənim haqqımda danışırsan? Düz deyək, mən burada şəxsi kimin adı ilə danışmıram. Prosta bu yaxşı görüntü yaxşıdır da, yəni öz onu bilsən maraqlısı nədir? Yəni ki, mən deyimi təsdiqləyərsən. İnan Allah, bəlkə yaxınlaşıb soruşsun, deyəcək mənim 20 stajım var. Yəni cavan eləsə onu, deyərəm ki, təzə başlayıb da meyxanaya, təzə vəslidir. Hətta sən meydanlar görmüsən, toylar görmüsən, nə olub dünyanın axırı deyil ki? Yenə deyirəm, onu cavan eləsə, təzə başlayan meyxanaya, deyərəm, hədə bu cavan uşaqdır, təzə vəslidir, nəsə istəyir ortada görsənməyə. O yəni bəlli bir stajı olan meyxanədən gəlib onu eləyəndə, yəni adam görüntü yaxşı görür də, görüntü yaxşı görsənmir o. Ümumiyyətlə hər birimiz özünə
dəyər verən, özünə hörmət qoyan hər kəsə hörmət qoymağa. Bəli, bəli. Çünki adam öz-özünə dəyər verir, hansı peşədə olursa olsun. İndi bizim mövzumuz, verilişimiz meyxana olduğuna görə meyxanaçılardan danışırıq. Yəni zaten özünə dəyər verən, hörmət qoyan və xalqın da ona dəyər verdiyi meyxanədən yetərincədir. Sözüm dəyər verməyənlərə, özünə dəyər verməyənlərədir ki, yəni sabahları gəlib bu verilişdə mənim qarşımda və yaxud bir başqa aparıcının qarşısında və yaxud özünüzlə də danışanda deməyin ki, mənim dəyərim yoxdur, mən yaxşı meyxanaçıyam. Sənin dəyərin yoxdur. Və mən buradan sənə ən kobud formada deyirəm, özünə dəyər vermirsənsə cəhənnəmə dəyər ver, bu sənətə dəyər ver. Razısan mənə qardaş? Razıyam. Hərdən ürəyim açılır. Mən hər qonaqlarla belə danışmıram. Əcəb eysən, mən sənə tam razıyam. Çünki hamı sənət səmimiyyəyə görə çox istəyir. Allah canını sağ Mən yəni özün şahidsən, mən acığım gəlir mən deməkdən. Mən kimi arzum olsaydı, çıxıb səndən yan-yana dayanardım. Mən özümü göstərmək kimi bir həvəsim yoxdur da. Yəni mən arzusunda olan adam deyiləm. Amma bütün meyxanaçılarla o başdan bəri hamısına münasibətim var. Mən hamının toyunda canını açmağa heç kim məcburdan ağır söz deməyəcəm. Çünki hamısı az-çox xətrimizdir. Amma heç kimin toyunda eləmirəm. Çəkdiyim şeyə də qiymət verirəm, qulaq asdığım şeyə də qiymət verirəm, yolun tutduğum şeyə də qiymət verirəm. Yəni dəyər verək, valla. Dəyər vermədiyicə başqasını qınaya bilməm. Bəli. Bir mənalı şəkildə belə deyək, əziz qardaşım. Bu yaxında sən də orada olmusan. Mən məsəl üçün gör Mirzabadlı salamlayıram burada, əmmi oğlum. Gör Mirzabadla biz neçə ildir? Mirzabadın toyu neçənci ildə olub? Xeyli ağ var da. İnan Allah'ım, yəni Mir Qasımın toyunda bilmişəm ki, siz xala olursunuz. Gör necə gözəl meyxana getdi orada. Səliqəli. Mən heyəti düz seçmişdim. Sağ ol. O bayaq mən səhərdirəm, biz kotejdə, niyə kotejdə meyxanalar yaxşı alınır? Çünki biz orada seçdiyimiz şairləri necə analiz edib demirəm, məsələn filan kəsdən güclü meyxana deyir, filan kəsdən yəni artıqdır, reklamı çoxdur, yox. Bilirik ki, filan kəs meyxanası alınır, qardaş. Bugünkü günləri ən yaxşı dəyişməsi alınan meyxanaçılar var. Biri məsələn ən yaxının, məsələn Cahankirin Barəli ilə və qismən də Xosrovla dediyi meyxanalar yaxşı izlənir. Maraqlı alınır. Məsələn, sonla dəyişməsi çox şirin alınır, maraqlı alınır. Biraz da şirinlik olmalıdır. Məsələn, Mirfərdin meyxanası çox adamdan yaxşı alınır. Adamın özündə şirinliyi var. Düz. Biraz yayındıq, amma yaxşı Allah canını sağ olsun. Namiq Əliyev adlı bir izləyici yazıb ki, hər kəsə salam. Sualım budur ki, Seyid qardaşımıza müharibə zamanı gördüyü hadisələrdən ilhamlanıb şeir və meyxana yazıb. Çünki bilirəm ki, öndə edənlərdən olub Seyid qardaşımız. Namiqi buradan salamlayıram, Zoratlı balasıdır. Namiq özü də müharibə iştirakçısıdır, Qazi qardaşımızdır. Yəni, müharibə barəsində ilhamlanım, yalan deyərəm, heç nə yazmamışam. Mən oradakı sualları Seyid bağışla sözü kəsirəm. Çoxsun sən bayaq danışa sildin. Çünki gördüm nə hisslər keçir, müharibə var. O sualları sildim. O barədə, ona görə müharibə barəsində bu yaxınlarda bir verişdə demişdim. Mən demək olar müharibədən bu yana gecə yuxusu yatamıram. Bunu bu yaxınlarda verişlərdə demişdim. Verişlərin birində demişdim. Ya yalandan deyim ki, orada çünki ilhamlanmalı bir şey də olmuyor. Qanlı qadalı olan bir yerdir. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Əsas odur ki, yəni Namiq qardaşımızı yendirməyə, ilhamlamı nəsə yazmamışam, yalandan danışmayayım. Əsas odur ki, 28 ildən sonra o torpaqlar bizdədir, Allah'a şükür. İzləyicilərdən gələn son sualı oxuyuram. Bir səhifədə yazıblar, AZ TV, biz belə bir səhifədə yazıblar. Salam mübariz qardaş, səni və qonağın olan Seyidi salamlayıram. Seyid məni tanıyır. Sumqayıt Kotejdən Amir. Tanıdım. Seyidin sualım budur. Meyxanada bir zamanlar Aydın, Namiq, Mehman üçlüyü, sonra Rəşad, Vüqar, Pərviz, Orxan dörtlüyü, Balabəy, Gülağa, Cavid üçlüyü və s. Əgər Seyid də belə bir üçlük və ya dörtlük yaratmaq istəsəydi, orada kimlər yer alardı?
cavabı çox maraqlıdır. Əvvəlcədən təşəkkürlər. Hə, Amini də salamlayıram. Allah can sağlıq versin o uşağa. Hal-hazırda, yəni mənim özümə görə, əgər dördlük yaranmaq istəsəm, mənim ruhuma, mənim meyxana deyiliş tərzimə 4 nəfərin adı, yəni onlardan indi ola bilər ortalıqda tanınmayan yox, yetərincə tanınan uşaqlardır. Fərid Novxanı istəyərəm. Bəli, salamlayıram. Hə, Fəridi də salamlayıram. Fərid mənim axirət qardaşımdır. Fərid Novxanını, Mir Fərid, bu iki Fəriddə. Çox indi qırağa çıxmayayım. Mən Mir Fəridlə nəm oğluyum da, o da Seyid balasıdır. Mən Mir Fəridlə toya düşməmişəm hələ indiyəcə. Çox maraqlıdır. Bir yerdə meyxana deməmişik deyəsən. Deyəsən, o deməmişəm. Mir Fərid, Fərid Novxanı, bir də Elxan Xırdalandı. Şirin meyxana. Hə, yəni əvvəldən şirin meyxana. Hə, yəni mən elə bilirəm ki, mən özümə yenə deyirəm, öz tembrimə, öz deyiliş tərzimə uyğun olan şairlərdir bunlar. Mən elə gəlir ki, biz dördümüz hansısa bir dənə məclisdə olsaq, orada çox şirin meyxana alınır da, qəşəng meyxana alınır. Yəni bu dördlüyü deyərəm. Mən də sizə yaxşı dördlüklər, üçlüklər sayıram. Hamıyla münasibətim var deyə. Mən ancaq tənqid hissələrini deyirəm, o seçim hissələrini demirəm. İzləyicilərdən gələn suallar bu qədər və bu artıq bizim, səhv etmirəmsə, 46-cı qonaqsan və bundan öncəki qonaqlara verdiyim sual da, verilişin bir ənənəvi sualı ki var, onu bütün qonaqlara verirəm, istəyərəm sənə də o sualı verəm. Verilişin adından göründüyü kimi, qaranlıq qalan yerlər, izləyicilərin sənin haqqında nəyi bilməklərini istəyərdin? Qonağın qalanlıq qalan tərəfi. Maraqlı sualdır, həqiqətən də. Bunu mən yaşadığım kotejdə, yəni orada olan cəmaatdan başqa heç kim bilmir. Bizdə İmam Sadiq məscidi var. Orada 5 il məclisəxan olmuşam mən. Məclislərdə məclisə edilmişəm. Allah yenidən qismət eləsin inşallah. Amin. Nə qədər tanısandı, mən də belə bilmirdim bunu. Suallar bu qədər. Səninlə həm söhbət olmaq həqiqətən də çox xoşdur. Çünki səmimiyyət var, yəni bunu hamı bilir ki, səndə səmimiyyət yetərincədir. Minnətdaram gəldiyə görə, minnətdaram belə səmimi cavablara görə. Çox sağ ol Seyid. Sağ ol, mübarək. Allah səndən də razı olsun, mənim əziz qardaşım. Mən də minnətdaram dəvətimə görə. Çox sağ ol. Mənə də öz verilişimdə çəkdiyinə görə minnətdaram. Bir daha Allah yenə deyirəm, sənin o Gülbalalı xoşbəxt eləsin. Allah olan gözəl günlər səni görməyi nəsib eləsin. Biz də gərək əmi kimi sənin o balaların xidmətində dayanaq. Var ola. Həmişə verilişin daim baxımlı, gözəl efirlərdə, kanallarda səni görək, sevinək bizdə. Allah sənə razı olsun. Biz də səni uğurlarla sevinək inşallah. Çox sağ ol. Var ol mənim əziz qardaşım, çox sağ ol. Qaranlıq qalan yerlərdən hər kəsə salamlar.